Salam əziz izləcilər və fikirlilik kanalının takipçiləri. Bu gün sizlərə möhtəşəm bir kontentlə yenə qarşınızdayam. Xahiş edirəm başlamağın qabağ, mənim videolarımı bəyənirsinizsə, kanalıma abunə olun və bəyin ki, daha çox insanlar bu videolardan faydalanıb elsın. Məqsədimiz insanlara kömək etməkdir. Dostlar, bu gün sizlərə PlayStation Plus haqqında, yəni PlayStation Plus kartları və bu kartları necə PlayStation-a əlavə etmək olar, bu kartların kodlarını necə yükləmək olar, bunların haqqında danışacağam. Gördünüz kimi, bu mənim əlimdə gördünüz kimi bir ədəd PlayStation Plus şəkli olan, yəni bir PlayStation Plus kartı var. Təəssüf ki, əlimdə olmadığı üçün mən sizə bunu canlı-canlı göstərə bilməyəcəm, amma ki, bunu necə edirlər, necə yükləyirlər, andan bunları sizlər üçün paylaşacağam. Gördünüz kimi mənim əlimdə bir ədəd kart var. PlayStation Plus haqqında olduqca kifayət qədər mənə suallar gəlir. Yəni bunu necə yükləmək olar? PlayStation Plus Türkiyə akkauntuna necə yükləmək olar? Onun haqqında suallar gəlir. Dostlar, bunun 2 variantı var. Bunun birinci variantı belə bir kart vasitəsilə. Siz e, bu çox vaxt PlayStation mağazalarından, siz PlayStation 4, təbii ki, söhbət PlayStation 4 və 5-dən gedir. PlayStation 4 aldıqda bu üzərində belə bir kart gələ bilər və yaxud da bunu hədiyyə olaraq hansısa bir mağazadan e, pul ödəniş edərək almış ola bilərsiz. Baxın gördünüz kimi bunda ə, ilk olaraq sizin burada diqqət etməyiniz gələcən şey, yəni fikir verməyiniz gələcən. Baxın burada kartın üzərində bayraq var. Mənimdə bu rus ə, üçündür, yəni rus account üçündür. Yəni diqqət etməyiniz gələcən şey, burada hansı bayraq varsa və hətta bu türk bayrağıdsa Türkiyə PlayStation Plus hesabıdır bu. Məsəl üçün siz bunu Türkiyə üçün alınısızsa, təbii ki, PlayStation-ınızda Türkiyə üçün account olmalıdır. Yəni bunu siz rus karta alıb Türkiyə hesabına bu kodu yığaraq yükləyə bilməsiz. Əks halda bu yüklənməyəcək, sizin əlinizdə qala bilər. Buna çox fikir verin. Üzərinə Türk bayrağı olanda siz Türkiyə accountuna yükləyirsiniz. Bir azdan da onu izah edəcəm, danlı olaraq PS-də sizə bunu bir izah edəcəm. Birinci variant budur. Bunu açdıqda içərisində kod gəlir, dostlar. Bu kodu isə PlayStation-ınızda yazaraq siz 3 aylıq PlayStation Plus üyeliyi alırsınız. PlayStation Plus nədir? Bunun haqqında da kifayət qədər kanalımızda məlumat var. O videondakı kartlara üstə əlavə etdim. Siz onlardan klik edərək siz o videoya geniş miqyaslı icmalımıza baxa bilərsiniz. İkinci variant isə, dostlar, bu sayta daxil olursuz, MTG Game saytı. Mən bu saytda çox alış-veriş etmişəm və kifayət qədər bu saytdan alış-veriş etdiyim, istərsə oyun almaq olsun, PlayStation Store-dan necə oyun almaq olar? Azərbaycanda bunların haqqında video çəkmişəm. Və təbii ki, çox adam sual verir, bu sayt etibarlıdır mı? Burdan oyun almaq və ya hətta pul vuraraq kod almaq etibarlıdır mı? Dostlar, sizə belə bir şey deyim, bu videolarda heç birinə mən sizə tövsiyə vermirəm ki, yəni sizlərə demirəm ki, bə hansısa bir sayta pul vurun, oradan siz gift card alın, oyun alın, belə bir şey tövsiyə etmirəm. Sadəcə mən istifadə etdiyim variantları, yəni mən burdan almışam, heç bir problem yaşamamışam, bunun videosunu çəkirəm. Yəni sizə qalıb bura pul vurub, yəni alıb, bayaqda siz pul vurarsınız, sizin e, sayt e, məsələn kod qarşılığında verməz. Təbii ki, mənim başıma gəlməyib, indiyə qədər mən buna alışveriş etmişəm. Yəni saytın e, ya işçisi deyiləm, ya saytda e, mən belə bir qurum yoxdur ki, mənə sponsor olsun ki, mən sizə bunu təqdim edə biləcəyim belə bir şey yoxdur, dostlar. Bunu biz sizə videoların başında demişəm daxil olursunuz və axtarış yerinə bura PlayStation yazırsınız. Çox adam sual verir ki, burada PlayStation üçün gift kartlar yoxdur. PlayStation yazanda PlayStation yazan kimi Baxın, gördünüz ki, burada bir sürü ölkələr üçün gift kartlar gəlir. Təbii ki, mən indi burada göstərdiyim PlayStation Plus kodudur. Siz burdakı kodları qarışdırmayın. Burdakı kodlar PlayStation-a oyun almaq üçün hesab pul qırma kodları da var. Mən Türkiyə accountu üçün göstərəcəm. Gəlirsiz burada siyahıdan Türkiyəni seçirsiniz, dostlar. Əgər birinci səhifədə yoxdursa, ikinci səhifədə klik edərək siz Türkiyə bayrağını seçirsiniz. Baxın, gördünüz kimi Türkiyə üçündür. Təəssüf ki, çox adam sual verir, Türkiyə account üçün oyun almaq Azərbaycanda mən bunun variantını görməmişəm açıq səsə, yorumlarda, kommentlərdə kanalımda görmüşəm ki, çox adam deyir, Ziraat Bankasının hesab açırsınız falan filan. Dostlar, bunun haqqında məlumatım yoxdur. Deyə bilmərəm ki, səs belə bir şey var. Mən sadəcə PlayStation Plus almağı deyirəm. Əgər əlinizdə belə bir kart yoxdursa, baxın, ə, bayaq göstərdiyim bu şəkildə bir kart yoxdursa əlinizdə, ə, siz onlayn şəkildə bunu ala bilərsiniz. Baxın, Türkiyə hesabına girdikdə Türkiyə, fikir verin, burada Türkiyə yazılıb. Baxın, burada 3 aylıq və 12 aylıq ə, bu müddətində PlayStation Plus hesabları var. Yəni PlayStation Plus üyeliyi var. 3 aylığı 13.85dir, 12 aylığı 25.34dur. Təbii ki, siz buradan bunu alanda bank tərəfindən komissiya tutulur. Səhv eləmişəm sizə, 13 manat ödədikdə 16 manat falan belə komissiya olacaq. 3 manatdan üzr istəyirəm, 3 manat falan komissiyası olmalıdır. Yəni 13 ödədikdə sizin balansınızda 16 çıxacaq. 3 manat komissiyası olur. Siz burada baxın, gördünüz kimi sizin burada accountunuz olmalıdır. Register dedikdə hesab yaradırsınız, login dedikdə hesabınıza girirsiniz. Daha sonra burada baxın, bu ıı, səbət bölməsini bir kərə klik edirsiniz. Klik etdikdən sonra burada sizə belə bir bölmə gələcək. Qurtu start, yəni qurtu cart dedikdə baxın, gördünüz kimi burada belə bir bölmə gəlir. Bir ədəd alırsınızsa, burada Gmail e hesabınızı yazırsınız. Və bunu klik edirsiniz və qurtub paym edirsiniz. Dostlar, burada ola bilər ki, stokda da düşə bilər. Mən məsələn burada almaq istədim. Bu kartları kifayət qədər insan sifariş edir. E, saytı sıx-sıx ziyarət etdikdə bu kartları bura əlavə edirlər. Yəni bitdikdə, stokda stoka düşdükdə belə bir bildiriş gəlirsə sizdə də e, siz buradan klik edərək e, bu kartı ala bilərsiniz. Baxın bu şəkildə. Kartı aldıqdan sonra belə bir kod gəlir sizə. Mən indi hesabıma tez bir şəkildə giriş edim, sizlərə göstərim bunu. Fərqi yoxdur, burdan Google-dan da bağlana bilərsiz və ya hətta registrasiyasına keçə bilərsiniz. Mən Google-dan bağlanıram tez bir şəkildə. Hesabıma giriş etdim dostlar. Etdikdən sonra Burda My Orders bölməsi var. Profil bölməsini bir kərə klik edirsiniz və My Orders bölməsinə bir kərə klik etdikdə gördünüz ki, mən burada axırın zəfə PlayStation Endonezi hesabı üçün 2000 avropiyanı pul hesabı almışam və koddakı alıb yükləmişəm. Yəni burdakı kod keçərlidir, yəni yükləmişəm. Sizə belə bir kod gələcək, PlayStation Plus kodu gələcək. İndi isə bu kod gəldikdə sizə bu kodu necə PlayStation-ımıza yükləyirik və 3 aylıq PlayStation Türkiyə üçün qeyd edirəm burada Türkiyə üçün account. Mən necə yükləyirlər? Təbii ki, siz başqa bir ölkəndə PlayStation Plus hesabında account ala bilərsiniz. Bu İngiltərədə ola bilər, Alman Almaniyada ola bilər, Amerikada ola bilər, fərqi yoxdur, hamısı da eynidir. Sadə zaman Türkiyə üçün göstərirəm. Baxın bu şəkildə kod gəldikdə indi isə keçək biz PlayStationimizə dostlar. Dostlar baxın gördünüz kimi biz indi PlayStation-ıncı geldik artıq. Baxın bu şəkildə. İki anda nəyədir? Tutaq ki dedim siz oradan kodu aldınız və eyni zamanda əlinizdə PS Plus üçün kart var. Gəlirsiz siz mən ə, Türkiyə hesabındayam. Baxın gəlirsiz PlayStation Store-a. PlayStation Store-a daxil olduqdan sonra təbii ki, bunun üçün internet lazımdır sizə. Daxil olunursuz və da burada gördünüz ki, menyular var. Menülərdə gəlirsiniz e, burada ən axırda, ikincidə Freedom Code var. Yəni 12 rəqəmli kod. Orda mən dediyim kimi sizə kod verəcək. Bu kodu e, bura daxil edirsiniz, X'i basırsınız. X düyməsini basdıqdı gördünüz ki, belə bir bölmə gəlir. Bu bölməyə siz oradan alış-veriş etdiyiniz, yəni aldığınız kodu daxil edirsiniz və continue deyərək siz bu 3 aylıq PlayStation və ya da 12 aylıq də ola bilər almış olursunuz. Dostlar, videomuz bu qədər idi. Xahiş edirəm videonu abunə olun və ə, kanalıma abunə olun və bəyinilki daha çox insan belə videolardan faydalanara bilsin.